Baş sponsor Access Bank. Hususi sponsorlar Bison, Montana Restoranı, Green Home Construction, Şeref Konsept. Şovunun gaydaları, fanatlar, gayri fanatlar ve elece de adi insanlar tanınmış konağımıza öz sorularını vermek için mekanımıza toplaşıblar. Eğer konağ cevablarında samimi olmasa, herkesin masasının hesabını ödemeli olacak. Yox, eğer bütün suallarına samimi cevap verirse, onda bütün yiyip içmek aparıcıların hesabına olacak. Nuş olsun. Şembe günü görüşünüze geldiğimiz, şimdi bu şembe dersin görüşünüze geldiğim. Özünde ele bile yok. Bugün size ele bir veriliş təqdim edəcəyik ki, ele biləcəksiniz ki, Montana restoranda oturmuşsunuz ve bu güzel ziyafetten həzz alırsınız. Bəli, bugün çok maraqlı ve çok eğlenceli bir buraxılışımız olacak. Zarafat bir yana şovsu başladı. Gaga, ben de teşekkürümüzü bildiririk. Bu günlerim güzel konaklarımız var burada. Bugün Xəzər FM ve Araz FM kollektivi buradadır. Xayiş edirəm, alqışlar onları. Çok konaklarımız var, onları bir-biri salamlayacağız. Şərəf Konsept bizim sponsorlarımızdan burada. Şərəf Konsept buradadır. Green Home buradadır. Green Home Construction buradadır. Hoş geldiniz her biriniz. Araz FM ve Xəzər FM bu boyda maşallah böyle bir kollektivle gelip, benim maraqlıdır ki, siz hamınız burada hal-hazırda efirde ne gelir? Musiqi gedir efirde. Yani danışıq yoxdur. Kim sen koymuşsan, doğru mu? Adam var, 100% arxan olan. Yani hal-hazırda biz radyonu açsaq, orada nesil eşidiləcək. Mütləq, her zaman olduğu için. Hoş gelmişsiniz, çok şadıq sizi görməyə. Çok sağ olun, gelmişsiniz. Bugün bir-birindən fərqli qonaqlarımız da olacaq. Hər biri çox maraqlı qonaqlardır. İstəyirik ilk qonağımızı sizə təqdim eləyək ki, o qonağı hər dəfə bura dəvət eləsək də bizim dostlarımızın ona sualı bitmir ki, bitmir. 2024-cü ilə pozitiv girmək istəyirsinizsə, elə əsl siz deyən qonaqdır. Azərbaycan Respublikasının xalq artisti. Ölkənin əsas ulduzu. Kömək edin, hoş gelmişsiniz, safa gətirmişsiniz. Və sizə növbəti qonağımızı təqdim eləmək istəyirik. Bəli. Gözləri həmişə kimisə axtaran. Uşaqlığın havası həmişə başında fırlanan. Aləm gözəl. Həyat gözəl deyən. Eşkin məhəbbəti canına düşən. Respublikanın əməkdar artisti Abbas Babrov. Hoş gelmişsin kardeşim. Hoş gelmişsiniz. Çoktan da görüşmürüz. Eyleş. Ama birazdan Abbas kardeşimiz da burada olacak. Ha, birinci yani soru şu aldı sen canlı rahat sararsan, birazdan sana da ön babanın sallar olacak. Bəli, sen de bəli. Burada olacaksan. Ve növbəti qonağımız elə bir insandı ki, həm rapirdi, həm müğənnidi, həm yaxşı duet ortağıdır, həm də gözəl badavazdı, dalğıç. Azər, sənə bir söz deyim. Bizim bu qonağımız hər hava şəraitinə uyğun mahnı oxuyur. Bilsən onu. Oradan çıxır. Necə hər hava şəraitinə? Hər havada. Yağış, kış mağrısı, yağış mağrısı. Yağış, kış, gün, güneş. Ama o böyle Ceyhun kimi təqdim eləsə heç kəs tanımayacak. Heç kim tanımayacak. Bak Ceyhun qonağımız heç kəs tanımayacak. Ama bunu hamı Zeyn kimi tanıyır. Ceyhun Zeynel Okanır! Evet.
Azıcık sen başla, ben bezgin beyeyim. Nuş olsun. Siz acı değilsiniz Röya Hanım. Hayır, bu indi benim baktım değil. Ben geceler giyirim. Nece geceler giyirim? Lap gece giyirim de. Beş niye çökermişsiniz? Çünkü günde bir defa giyirim, akşam giyirim. Bu saat 7 de olabilir, 9 de olabilir. İşten gelenden 12'den sonra da olabilir. Ama her yemeği yemişsiniz değil mi? Ciğeri saklıyorum balansta bildiğiniz bedenin formasından elave de dahili. Basın ama ben bir güne bir tane tendir çöreği yiyorum yani. Onu nece bölse, seher gün orta akşama yoksa? Yoo, bir defeli. Dostlar, yakin ki verişimizin formatından her birinizin haberi var. Röya artık ikinci defeli bu verişlerdir. Değil bilir bu formatı ama her halde bir dostlarımız için ben hatırlatmalıyım. Burada istediğiniz sualı bizim ulduzlara verebilirsiniz. Verilen suallara cevaplar bizim dostlarımıza samimi gelmese, onlar bu işareni gösterecekler ve o demektir ki her bir insanın, her bir masanın hesabını siz ödüyorsunuz. Yok, eğer göy işareni gösterseler, o demektir ki bizim konak samimiydi, hesabı biz ödüyoruz dostlar. Yoruldu neyse danışmaktan. Bir məqam var ki, cevap vermeseler anında həmin masanın hesabını ödemeli olacaklar. Çok uzatmadan ilk sualımıza geçelim. Adınız nədir? Rəvan Bağırov. Röya xanım sizi xoş gördü, həmsinin qonaqlarınızı da xoş gördü. Nə yaxşı ki gəlmisiniz. Yenə həmşək kimi gözəlsiniz. Biz qonağız. Röya xanım, sizinlə bir ortaq nöqtəmiz var. Amma bunu mən deməyəcəm. Siz özünüz tapın. Necə? Sən də müğənnisən? Sən şıxıylağısan. Mən qadın. Yo, oradan başlamıyor da. Sən maşallah boyun var, mən 1.65. Özün də canlısan, mən 50 kilo. Sonra ne kaldı? Ben subayım. Sen evlisin. Yok, subayım ben. Orada bak. Orada oxşarlığımız var. Sesin var. Belki güzel sesin var senin. Yani bu ne olur? İnci sen ne adam mısın? Hayır. Bürcün nedir bürcün? Qoç. Qoç bürcü yok. Yükselen nedir bürcün? Yok. Onu bilmirəm. Neyin nedir? Ona sual vardı versin. Hadi edin, ne? Yükselenin nedir nedir? Bürcün yükselen olmalı. Ha, bürcün yükselen. Benim yükselenim xərçəngdir mesela. Senin de yükselenin var. Bəli. Bir tane benim yükselenim yoktur. Ben ona göre arada bir şey olanda ağlayıram. O xərçəngin duyğusallığıdır. Aa, ben bildim. Oxşar bildim. Sevilen de ağaca dırmaşıp kışkırırsa. Yok, yok. O da değilim. Ne olabilir ya bu? Başka sarar. Sen orada görmüşsün, Röya ağaca çıkmış. Aa, o Röya dur, Röya dur. Rüfettir bizim Rüfet akımda. Rüfet kurban onu bağışlı səhv sanmış. Yaxşı, daha dinlen görün, veriliş kurtardı. Siz de Beyaz Bey'in verilişinde olmuştunuz, ben de. Konak çıkın. Aa. Beyaz Bey kimdi? Dinlen yaşadığın bir şey var, kimiz bir yerde yaşamışıq onu da. Ne yaşamışız? Oxşarlıq dedin. Beyaz Bey konak olmuşsun. Türkiye'de. Azerbaycan'ın Reyhan nasıl diyorlar senin için ve gerçekten... Ay, o ad kalmadı, bana demesinler zaten. Herkes... Reyhan nasıl demesinler? Azerbaycan... Adı oradan ben görmüşüm de sonra. Reyhan'ı görmemiştim, sizi görmüştüm ben. Oradaydı kardeşim. Oradaydım ama bir farklı nüans var ki Röya Hanım konağı idi, ben tamaşaçı. Haa, inanırsan heç ne değişmiyor. Sen kabaca gelebilirsin. Yine de sen tamaşaçısın Röya Hanım. Çok özürüm, teşekkürler. Çok maraqlıydı. Dostlar, bizim verişin baş sponsoru Access Bank'tan xüsusi hediyemiz var Röya Hanım'a. Xahiş edirəm buyursunlar. Keçen sefer mənə kart vermişdiniz də. Bəli. O kartla o kadar. Daha bir hediyesi var size. Access Bank'tan. Siz 1000 müşteriden daha biri siz olacaksınız. Bundan sonra VIP Club'ın özürsüz Röya Hanım. Tebrik edeyim sizi. Teşekkürler. Access Bank'a teşekkürümüzü bildiririz. Çok sağ olsun Access Bank. Bağlayıram herkesi. Beyaz şovda olmamışsın? Yok, olmamışım. Adım Ceyhunem. Size de cin deyirlər yoksa yok? Yok, ben Ceka deyirlər arada. Ecine. Ecine. Hamınızın bayramını təbrik edem. İnşallah dışarı olsun. Amin. Röya Hanım, biz bildiğimiz kimi siz Nataman Hanım'la küsülüydünüz, danışmadınız. Bəli. Artık son zamanlar hissedirik ki, barışmasınız. Bəli. Maraqlıdır. İlk təkif kimdən geldi? Mən. Çünkü ona sizden. Mən küsürlük demezdim. Herkes bunu elə deyirdi. Ama biz harda bir yerde birbirimizi görsək, birbirimize söz atırdıq, gülürdük, sancırdıq, zarafat eləyirdik. Sonra da Səidənin toyunda biz yenə dedik, güldük, əyləndik. Gəldim, akşam ona yazdım. Dedim ki, mən səndən bir yaş kiçiyəm və mən sənə addım atıram. O da dedi ki, mənə ki, sən atmalıydın da, çünki sən axırın səhvlər məbula qalmışsan. Mən də dedim ki, doğrudan da mən 3 ildir bilmirdim ki bizim aramız niyə soyuqdur. Sonra başa düşdüm ki bir dənə şey olmuşdu.
Ve ben ondan küsmüştüm ki niye sen beni orada müdahale edemezsin? O bir tane yani, şeyler diye bir tane şey olmuş. Yani, bloku atan da ne oldu? Bileydi ne olmuş? Son sözlerde bloku atmışsın sen. Yok küsmüşem de atmışam bloka. Sonra da yadımdan çıxı deyirəm bu kız mənə niyə yazmır? Deyir hardan yazmır? Yazıq qalıb blokdan heç ayrı. Ya ya da oradan ərkim çatdığına görə yəqin ona eləmişəm. Yəni münasibətləriniz artıq istiləşib. Barışıblar qızım, rahat ol. Sevindiniz. Sevindiniz barışıb. Mənim uşaqlıqdan izlədiyim, sevə-sevə izlədiyim mahnılarını sevə-sevə qulaqlarım. Mən də mənlərsiz hər kim. Mən də çox sevdiyim bir xanımdır o. Hansı mahnı varın bilirsiniz? Sevgi bizi yola verdi. Sevgi bizi yola verdi. Eşkimizi bada verdi. Yola, yola verdi, verdi. Sen de bizi yola verdi. Rüya Hanım, eğer Şaxta babaya mektup yazsaydı, ne arzu ediyordu? Vapur var. Güzel bir kişi. Sevgi, məhəbbət. Soram, oğlumun gözümü açımı yumum ki, artıq universitetdə oxur, rahat yatım. Təzə mahnılar. İstəyirəm ki, şəxsi həyat mənim üçün o qədər gözəl olsun ki, mən həyatda bütün çətinləri aşa bilim. Bunun da içində oğlum gəlir. Ən çox mən yoran, ona müəllimlər yanına göndərməkdir, hər gün onu güdüməkdir. Orada bu bir gündə 4 yerə gedir, yəni dərsdən əlavə. Sən nə vaxt başa düşdün ki, doğrudan da Şaxta baba var? Mən hər il evimizi bəzəyirəm və hər ildə yeyib içmək olanda ham Şaxta baba qarqıza çağırır. Mən bilmirəm, mən çox sevinirəm onlar gələndə. Amma mən qarqıza inanmıram. Çox sevinirəm. Qar qız mənim üçün çox soyuq gəlir, onları heç sevmirəm, bağışlasınlar. Uşaqlıqdan da gözümü qabana gətirirəm ki, bütün qar qızların hamısı elədi ya. Hamısı bana belə yalandan kəsikilən belə elə, yola verirlər de mənim üçün. Bizi danışmırlar onlar. Bir Şaxta baba gecəydi, mənim de götürüb aparardı. Var o yox hamı qar qız olsa, necə olar? Oy, oy, Şaxta babalar. Bəh, bəh, bəh. Neyli qar qızlar? Bizim bir əməkdaş var xanım, onun anası Reyxan. Sənin dəhşət fanatındır. Biz burada bir şey yoxlamaq istəyirik. Onun anasına bir dənə zəng eləyir. Bir dənə anasından xahiş edək ki, Ay xanım, olar mı bugün sənin qızın bizdə qalsın, bayramı bizimlə keçsin? Bizdə kimi deyirsən? Kimdən bizdə? Sizdə! Xahiş edirəm, bir dənə zəhmət olmasa bura gəlin. Sizin ananız Röyə xanım doğrudan da fanatıdırsa. Doğrudan zəmbururuq indi. Xahiş edirik ki, nə ola xala? Təbrik edirik. Görüntülü zəng edirik, yoxsa belə zəng edirik? Görüntülü. Siz gəlin bura. Gəlin bura. Gəlin, gəlin, gəlin bura. Adı nədir, adı nədir? Elnarə. Ay, bu adlarla da məndə heç gətirmir. Salam, Melek kim? Elnarə xanım. Necəsiniz? İlk öncə sizə gələn ildə can sağlığı arzuluyuram. Bayramınız mübarək deyirəm. İliniz gözəl keçsin. Neçə balanız varsa, sevdikləriniz varsa, ən xoş günləri keçirəsiniz. Mən sizi salamlayıram, təbrik edirəm bayramınızı. Təşəkkür edirəm, çox sağ olun. İcazə versəydiniz, gözəlim bu axşam bizdə qalardı. Bilirsiniz niyə? Bütün qızlar hamımız yiyib içəcək, bizdə oturacaq. Sonra axşam onu taksi ilə yola salmayım. Yox, mən deyək ki, heç vaxt icazə verməmişəm, ikimiz qalsın yanım. Dayısı ilə, əmsi evində bir, heç kimin evində qalmayacaq. Ara gelmişəm, özümlə aparmışam, özümlə gətirmişəm. Siz də gəlin, siz də gəlin. İndi... Röyə xanım. İcazə mənə atası da qoymaz, mən də dönəm. Atası da gəlsin, atası da gəlsin. Ailəniz də köçün Röyə xanım bilə. Atası hara evdə kişi var bizdə, hamısı Allahdır. Biz bayırda oturarıq da. Gəlsin, bir dənə kişi olsun deyək. Biz bayırda oturarıq. İcazə verirsiniz, qalsın. Bir günlük. Röyə xanım zəng edib sizə. Röyə xanıma görə. Çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Mən də sizi. Xahiş edirəm, bir dənə mənim üçün də icazə ala bilərsən bu. Atam icazə vermir, zarafatsız. Bir dənə atama zəng eləyək. Röyə, nə ola, icazə almaq olsa bir dənə SMS yazaram da sən. Yumru düyün, nə? O işlər... Yumru düyün nədir, nə? Sən bu ilə ağzıma gələni danışsan, nə yazaqır? 5 ma verə bilərsən mən, olar. Bizim burada xüsusi sponsorumuz olan Green Home-un nümayəndəsi buradadır. Aydan xanım. Xoş gəlmişsiniz Aydan xanım. Çox sağ olun. Ənənəvi olaraq bizim hədiyəmizi hər kəs bilir ki, layihələndirmə və dizayn xidmətini sizə hədiyə olaraq təqdim edirik. İstənilən vaxt yararlana bilərsiniz bu hədiyədən və sizi görmək çox şad olar ofisdə. Bizi izləyən tamaşaçılara da məlumat vermək istəyirəm ki, yeni il ərəfəsindəyik və buna görə də endirim kampaniyamızdan yararlanmaqlarını təklif edirik. Təşəkkür edirik. Çox sağ olun Aydan xanım. Çox sağ olun Primo. Çox maraqlı rubrikamız gəlir dostlar. Zümzümə rubrikası. Sevgilim,
necə? Nə? Axşamınız xeyir. Axşamınız xeyir. Mənim adım Yusif Zeynovdur. Bildim, sizə sözü verəcəm. Heç kəs soruşmadı. Bir dəcə ruş olayım. Ay, ay, ay. Qurban olum, gəlmişim, mən ürəyim çıxır yerindən. Ən aşağısı Pavarotti'nin üzümüzü eləməlisiniz. Tələsiz haqlısan. Başqa bir mağını biz də tapaq. Doğrudan hep tələsiz. Ölməyəcə, tez bana seçib çıxım, gəlin. Nə ilə məşğulsan, harada oxursan? Bakı Biznes Universitetində oxuyuram, birinci kursda. Özümdə biznesə məşğulam, online biznes. Nə biznesi? Pişik aksesuarları satıram əsasən. Pişik? Bəli, pişik aksesuarları satıram. Buyruq, kulaq. Mənim pişiyim var. Mənim bir də sual verim. Mənim evdə itim var, Ronya. Mən onun üçün kostüm, babıçqalar, belə paltarlar istəyirəm də onu eləmək sifariş. Sən onu mən kömək eləyərsən. Təəssüf ki, itlər üçün məhsullar yoxdur bizdə. Pişiklər üçün də paltarlar yoxdur. Daha çox aksesuarlar var. Qandal, qandal olur, qandal. Pişiklə başa çıxdım, hər şey satır. Var, bəli. Qandal, pişik üçündür. Pişiklər üçün. Maraqlıdır. Necə sənin üçün bir dənə pişik qandalı. Zoo mağazin deyəndə belə şey çıxır da. Aynoyun. Məsələn, aynoyun, hə? Pişik aynoyunları. Asan. Belə də saymaq olar. 2 dənə qara quyruq mənə zəhmət olmasa qardaşım, pişik quyruq. Vəhşi sok nəyin var? Vəhşi sok. Vəhşi. Sözümə eləyəcəm sizə. Bilirəm qardaşım, bilirəm sözümə eləyəcəm. Buyur. Can. Hə? Ha, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə sakit, sakit. Buyur. Qardaş, bu tərbiyəli veriliş deyə burada. Mən bilirəm deyə. Məşhur mahnıdır, bu hamı bilir. Dinədir, dinə. Makarenadır, makarena. İstəyirsə təkrarlaya bilərəm. Əlbəttə ki, bəli, buyurun. Bunu bilməmək olar. Aa, özünsən, qanunla bilirsən mən. Qardaş, həlbim səncə gəlib verilişə. Sən adrenalin, sən qanda olur. O mahnının musiqisinə uyğundur, amma həmin oxuduğunuz mahnı deyil. Plagiatdır. Yo, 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 düzdür. Bir dənə var, xaricəm, bir dənə də. Burada radioçular əyləşiblər də. Xəzər, Dadaşov. Selena Gomez. Sağ olun. Sağ olun. Sağ olun. Kimdir? Yo, yo, bir dənə, bir dənə də başqası. Necə? Gəl bura, gəl bura. Biz tapa bilmək deyək. Sən danışdığıma görə özün iç. Bu ağrı. Karakan dərmanı. Bravo! Pişik maşın vurub ağrıyor. Dudağına gülüş qonubdur. Bu nədir? Aa, olmadı da bu, nə oldu? Sənətkar oldum belədir. Sənətkar oldum belədir. Özümüzə deyirsən onu. Dur, çıxa gedir. Ya, nə oldu? Elə bildim, Nizatı döyməyə gedir. Mən də. Qaç, qaç, qaç. Sənətkar gəldi. Sağ olun. Sənətkar, gel. Hadi, çıxa gedir. İstədim, oradan belə çıxım gedib. Orada güzgiymiş. Elə bizim orada qapı var, evi yox. Mən bilsən nə qəşən qız var orada. Çox sağ olun, təşəkkür edirəm. Hansından röyə qoy seçim? Kim bunu verin, Allah? Kimə? Mənə də verirsiniz. Yox, mən içirəm. Tamatdan başqa nə deyirsiniz içim? Hə, yaxşı, onda alıb bunu. De, alıb bunu. Alıb bunu. Sarını verin. Dostlar. Orada nəsə var. Nəsə var deyim də sizə, rəngindən bilinir də nəsə var burada. Sirkə var, 100% sirkə var. Nə qəşəng oğlan sən sən, maşallah, maşallah. Qarım, sən mənə borcu qıracaq, gələməmişsən bir dəfə. Çox tanış qədər. Nə bilim, qardaş. Hanınızı salamlayıram. Buyur, qardaş, buyur. Gedəcəni qağlarını. Abbas bağırır. Mən elə bilim, üçün oxuyur bunu, yox üçün. Yox. Üçümüz də birdən tapdıq axı. Mən də tapdım qardaşım oxşuyur. Uncle Bess var idi, qara, onun zamanı. Qardaş, çox gözəl görünürsən. Nə, maşallah, çox yaraşıqlısan. Sənə soru söhbət edəcəm. Maşallah, maşallah. Sənə saçını tökülsün, heç edinmirəm. Alqışlar qardaşım. Çox sağ ol. Və? Sən
ən çox adamı tanıyırsan, bir məsləhətdə aparıcı saçı olan. Saçı olan. Hə, qəşəng bir aparıcı. Amma boyu da olsun. Valla, mən sizə bir söz deyim, ən keçəl ancaq odur. Başqa keçəl var aparıcı. Doğru da. Yaxşı, azıq nə olar? Mən elə bilirdim belə olacaq. Ona görə deyirəm də, bezdirim mən keçəl aparıcı ilə bir ortaq olmaq. Amma yox, lazım deyil, bu yaxşıdır. Sən niyə? Görsənmir də. Neçə il üzümüzü meynə məşğulsunuz? Hə, başlamışsınız. Təzə başlamışsınız. İnşallah yüksəl... Şahı niyə sıxışdırırsınız? Sonuçuram da mən. Dominikan Respublikasının üzümüzü üzrə xalq artisti. Buyurun. Bir dəqiqə. Ağrıyırsınız? Ökəl. Milçəy can verir. İnanan toşa dönsün. Mənim anımdır. Tut əlimdən. Hadi buyur. Bir dən necə özünüzü müzəmə eləyə bilərsən onu? Bravo. Bravo dostlar. Mən tapa bilməzdim. Doğrudan maraqlıdır. Çox sağ olun. Təşəkkür edirəm. Gəl, bu nədirsə, bunu bilmirəm. Ver, onsuz da məndə xarab olan xarab olub. Yo, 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 Azər. Qoy mən üçün. Bu nəsə paraşüqdə atıbı, nəsə belə bir... Necə, Azər? Salmaçıqdır, Azər. Əl üst sabunudur bu, deyəsən. Amma doğruda sabun. Qurtları öldürür hamısın. Qəşək. Sağ ol! Qəşək alqışlayar, sağ olsun. Mənim qardaşımı alqışlayar, xayiş eləm, bir də ayağa qaq durğun olun. Seyhun, seyhun, seyhun. Mənim qardaşım, mənim dərq ortağım. Çətin günlərin dostu var. Öpürəm sənə. Xayiş eləm. Orada aparıcı oğlan saçlarını əl gəzdirdi, tüz düzəldi. Məndə var, məndə var. Ay, sənə. Ki, məndə hər şey yaxşı. Bayaqdan dinləyirsiniz də, Röyanın cavablarını da hər biriniz eşidirsiniz. Xayiş eləm, bu dəqiqə olan səmimiyyət faizini yoxlayaq. Nə dərəcədə səmimidir Röya bayaqdan? Xayiş eləm, masanızda var işarələr hər biriniz. Göy, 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 göy. Bir də səhəcəsi, qırmızı yandırana bax, qırmızı. Qırmızı yapa! Bir nəfərdə arxada var qırmızı. Gözələ baxarlar da. Adə, o bir nimanə istəyir məndən. Aaa, sirə-sirə düşsün. Ayrı. Ayrı qəşək. Ooo, qəşək. Necə, Aycan? Kimə? Buyur, atam sözünü. Röya xanım, siz cavablarınızı verəndə... Sizə qurban olun. Əllərimizə fikir verirdim. Əllərimizi tez-tez... Sizlərə bir tərliyirdi əllərimiz. Mən ümumiyyətlə sizə bir dəli söz deyim. O konsertlərdə zatda xoşuma gəlir. Saç, paltar uçsun. Burası üşüyən adamam. Mən ömründə tərəmədiyim üçün onu da istifadə edə bilmirəm. Bu xoşuma gəlir, buba belə fırlanır. Belə göstərməyək. Ona görə. Oğudur, ye məsələ. Ədə oradan, rezimdə xoşuma gəlir. Fikrimi dəyişdiniz. Sən bədən dili müəllimisən. Ola bilər ki, sən üçün gelirsən, amma... Gəl bura, gəl bura, məli vur bu dənə. Həm bədən tərbiyəsi ilə məşğul. Yox, o dedim, gözlərinə baxmasın da, fikri dəyişəcək. Bax, amma sənin əllərin suyun içindədir. Nə işlə məşğulsan orada bilinmir. Azər, bir qonağımız da var, bizim tanınmış aparıcımız. Zahur Baxşəliyev buradadır, Zahuru alqışlayaq, xarş edəm. Bravo! Röyadan bir gözəl bir ifa istəyəcək dostlar. Bəli. Amma o mahnı, hansı mahnı olacaq? Tamaşaçıların istəyi ilə olacaq. Burada gördüyünüz gözəl bu coraplarımız. Hamısı təzədi, təmizdi, narahat olmayın. Şaxta babanın coraplarıdır. Tamaşaçılarımız ora mahnı adlarını yazırlar. Sənin bütün ifalarında olan mahnıların adı var orada. Özünü seçəcəksən, hansı mahnı çıxsa oradan onu da ifa eləyəcəksin. Buyurun. Gəlim. Alkışlayaq. Gəliniz. Bax, bu corablardan ürəyin hansını istəyir, birini əlini salırsan. Təzəd ya. Kamerayı göstərək, zəhmət olmazsa. Tut əlimdən! Tut əlimdən hansı? Sonu varmı didəcək, bəs nə qədər qəlbimi həsrət sən verdi, amma hər şeyimi mən aldı məhəbbət. Dözərəm mən, mənə güc verdi, səbir verdi ümidlər. Dözə bilsən, hər dərdə qanacaq dərdim edilər. Sonu varmı didəcək, bəs nə qədər qəlbimi həsrət səni verdi, amma hər şeyimi mən aldı məhəbbət. Dözərəm mən, mənə güc
güç verdi, sabır verdi, ümitler kazabilsen her der dağdan uca dert ümitler. Sensiz yaşamak dertte gülüm gel. Tut elimden öleceğimse koy ellerimde ölümden. Tut elimden görürüm tekçe bu hoşbehliği sende. Tut elimden deseler kim dedi gönlümdeki mende. Çok şadım seni görməyə. Mən də şadım sizi görməyimə bu gözəl verilişdə. İnanırıq ki, bugün bütün suallara səmimi cavab verəcəksən və ancaq göy işarələr qaldıracaqlar sənin üçün. Yəqin ki, olar. İlk sualımı vermək istəyirəm ki, sən indiyə kimi ən çox nə qədər hesab ödəmişsən ümumiyyətlə? 1000 manatdan çox hesab olub. O, harda olub? Nəsə tədbir olub? Yo, yo, belə oturub, bəy. Dost tanışdın. 200 dənə dönər. Ay, yeri gəlmişə, çəkiliş məsələn anında da olub. Məsələn, çəkiliş heyəti çox olub. Klip çəkilişi vaxtı. Klip çəkilişi, hə, layihələrin birində. Bəli. Yaxşı, onda klipə nə qədər xərcləyirsən? 1000 manatdan çox yeməkdirsə təkcə. Sarı gəlin klipimdə olub bu. Aqil Emquliyevin çəkdiyi, bəli, orada Amalia Pənahova, unudulmaz aktrisamız orada çəkilmişdi. Rus dram teatrının nəhəng aktyorları iştirak eləmişdi. Nəhənglər olub deyən o qədər shot vermisən də. Hə də. Yemək üçün ayrıca bir məbləğ var idi. Bilirəm ki, o 5000-dən çox idi. O sənətkarların arasında dahi sənətkarlar arasında Nicat da var idi. Yoxsa... Oradaydım da. Oradaydım, oradaydım. Sən bəli, oradaydım. Nəhəng deyəndə Nicat gəlir ağlıma, ona görə deyirəm. Amma klipə düşmür. Klipə düşmür. Hayda, dönərləri mən gətirmişəm. Dönərləri Nicat gətirmiş. Oradaydım, hani. Dostlar, ilk sualımız, xahiş edirəm. Hoş gelmişsiniz. Adınız nedir? Hoş gördük yerbinizi. Sevinç. Sevinç Hanım. Sualınız bize de yoksa Abbas Bey'e? Abbas Bey'e. Abbas Bey'e. Eğer bir gün öğrenseniz ki Röya Hanım da hakiki değil, bir süper kahramandı, onda buna reaksiyanız nece olardı? Ürəyim ağrıdı, ürəyim buradadır. Ürəyim buradadır. Ha, solda. Demek, ben de ürəyim sancdı bir dakika. Aslında onun bacarıqları... elə süper kahramana oxşar bir bacarığı var onun. O həyatda... Bir dəyə xarş eləm, bir dəyə gözlüyüm. Qardaşım, mənim bazarıma girməyəm, o mənliyəm. O, əslində elə süper qəhrəmandır. Çünki o, bu sənətdə gördüyü işlər yalnız süper qəhrəmana aid. Hoş gəlmişsiniz. Adınız nədir? Necəsiniz, Abbas bəy? Sağ olun, yaxşı. Siz necəsiniz? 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 Yerovişna qatlası olsanız. Hara? Yerovişna. Yeralaşa? Xalım, hara? Yerovişna qatlası olsa, yanınızda bir dənə duet ortağı seçməyinizi istəsələr. Röya, Cin, Manaf Ağayevdən kimi duet ortağı olaraq seçərdiniz? Mən getmirəm. Ona Manaf qalır da belə. Çünki ora ancaq subay qızlara düşür. Gedənlər qəşəng gedir, ərə gedir. Mən... Onu biz gedək. Sənətləri də sönür. Mən də sənətimi söndürmək istəyirəm, ikinci kurguda ər istəmirəm. Mən deməli... Amma Manaf istəyər ha. Mən...
Mən gedəsi olsam tut əlimdən mahnısının müəllifini Hacı Nazim aparıram. Hacı Nazim. Hacı Nazimlə. Manaf incəyəcək. Niyə incəyir ki? Yəni seçmədin də. O gözəl yol yoldaşıdır, gözəl dostum. Mən ona kimi bir yerdə gedərsin. Amma səhniyə Nazimlə, hə? Mən heç bu sualın cavabı xoşlamadım. Mən də xoşlamadım əslində. Gözəl, zarafat eləyirəm. Seni məqam gözləyirsən, xoşlamamağa. Röya qabaqcadan dedi, axı getmək istəmirəm. Ona görə mən əziyyət vermək istəmirəm da, yəni dedim. Alqışlar xanım, alqışlar. Dostlar, bu günləri burada bizim xüsusi sponsorumuz Şərəf Konseptin nümayəndəsi buradadır. Hər birinizi xoş gördük. Sizlərə Şərəf Konsept haqqında qısa bir məlumat vermək istərdim. Türkiyə brendi olan Şərəf Konsept dünyanın 220 ölkəsinə satış edir və proje işlərini həyata keçirir. Konfortlu yumuşaq, şıq və göz oxşayan qonaq, rahat və huzurlu yataq dəstlərimiz tamamilə özümüzə məxsusdur. Bunların hamısını bir arada görmək istəyirsinizsə, Əhməd Rəcəbli 225 ünvanında yerləşən showroomumuza buyurub gələ bilərsiniz. Və sizlərə Şərəf Konsept adından kiçik bir hədiyə təqdim etmək istəyirəm. Şərəf Konseptdən hədiyəmiz gəlsin Abbas bəyə. Abbas bəyə buyurun. İstədiyiniz zövqdə mebelləri Şərəf Konseptdən əldə edə bilərsiniz. Zövqlü və çox keyfiyyətli mebellər yalnız Şərəf Konseptdən. Təşəkkür edirik Şərəf Konsept. Çox sağ olun. Xayiş edirəm, Abbas Bağırovun indiyə kimi olan səmimiyyət faizini bir dənə baxaq. Qorxmayın, ürəkli olun. Ürəkli olun dostlar. Ürəkli olun. Qaldıraq, xayiş edirəm. Görmürsünüz. Fikrimizin üstündə dayanın, qorxmayın. Niyə qırmızı, Aysel xanım? Nəyə görə qırmızı? Niyə sən mi gəlmirsiniz? Ürəkli xanımdan sonra sən mi gəldin? Yəni, bu, hər hənin öz yeri var. Fərq olmalıdır, əlbəttə ki. Dostlar. Ha, sən yenə narazısan. Sən necə adamsan, Azar? Yedi qazi, etdi nazi. Narazi ki, narazi. Amma sizə deyim, çoxluq razıdır. Abbas, bəlkə bir səmimi yeni il təbrik eləyəsən. Bizim həm televiziya tamaşaçılarımıza, həm burada eləşən tamaşaçılara bunların fikri dəyişsin. Qarşıda gələn dünya Azərbaycanlılarının ilk növbədə Həmrəli günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bu yeni ildə bizə çoxlu uğurlar gətirsin. Amin. Hər birimizə. Amin. Yeni-yeni layihələr olsun, maraqlı verilişlər olsun, insanlar zövqlü verilişlərə çox baxsın, zövqlü musiqilərə qulaq assın. Yəni, canımız sağ olsun, hər şey bizim üçün gözəl, bərəkətli, amin, sevincli olsun. Amin, çox amin. Sağ ol. Abbas Bağırov, Azərbaycan Respublikasının əməkdar artisti. Yəni, bacardığım qədər bu günləri mən, yəni, nə suallar verdilərsə, onu səmimi cavab vermək çalışsın. Yox, bayramdır deyə elə ağır suallarımız yox idi bugün. Amma inşallah növbəti buraxmışlar da tam bizim qonağımız olanda. Sonra olacaq, sonra. Əsil sualları sən burada biləcəksən necə olur. Böyüm əmniyyət. Hələliksə, səndən çox gözəl bir ifa istəyirik, həmişəki kimi. Burada zəhmət olmasa, bu bizim gözəl Şaxta babanın corablarından. Öz oxuyacağın mahnını seçək. Seçək. Ürəyin istəyən corabdan. Hansından istəyirsən? Gəl buna bax. Davay. Və kameraya göstərək zəhmət olmasa. Hansı mahnıdır? Bakım mənim. Bakım mənim. Bakım mənim. Təşəkkür edirik. Abbas Bağırov, Azərbaycan. İlk dəfə açmışıq göz bu şəhərdə. Nədir öyrənmişik söz bu şəhərdə. Deyirəm yaxşı ki qarşılaşmışıq, sevib sevilmişik biz bu şəhərdə. İlk dəfə açmışıq göz bu şəhərdə. Nədir öyrənmişik söz bu şəhərdə. Deyirəm yaxşı ki qarşılaşmışıq, sevilib sevmişik biz bu şəhərdə. Xatirələrimizi saxlayır Bakı, bizi bir-birimizə bağlayır Bakı. Bu yağış yox sevinç gözyaşlarıdır, yenə təsirlənir ağlayır Bakı. Xatirələrimizi saxlayır Bakı, bizi bir-birimizə bağlayır Bakı. Bu yağış yox sevinç gözyaşlarıdır, yenə təsirlənir ağlayır Bakı. Bakım mənim, Bakım mənim, canım gözüm, Bakım mənim, Bakım mənim, Bakım mənim, canım gözüm, Bakım mənim, canım gözüm, Bakım mənim, Bakım mənim, Bakım mənim, canım gözüm, Bakım mənim. Hoş gelmişsin kardeşim. Sağ olun. Hoş gelmişsin. Sağ olun.
Çil və ənənəvi sualı sənə də vermək istəyirik. İndiyə kimi ən çox nə qədər hesab ödəmişsən? Ən çox 3000. 3000. Manat yoxsa? Manat, manat. Bolivar, bilmirəm. Bizdə manat. Röyxan, inanırsınız buna? Mən inanıram. Axırın səfər məndən... Borc alıb, axırın səfər məndən borc alıb. Məndən soruşanda mən neçə demişdim? İndi Fərid müəllimə də deyim. Niyə bilirsiniz? Çünki biz harasa yeməyə gedəndə tək maraqsızdır. Ən azı 10 nəfər oluruq. İnandım mən, inandım. Mən elə də yox, amma eyb yox. Sən elə də yox, amma eyb yox. Davam edək. Yox, yox, lazım deyil, lazım deyil, lazım deyil, lazım deyil, inanıram. Nə vaxt görəm, sən özün balıq tutub, özün yiyirsən, yəni. Ola görə. Bak, bu incim süper. Əl, atdan, atarını saxladın. Uşaqları vermişəm orada. Hə, oradadır. Özdə cinin atı, cin atı da, başlasın. Xoş gəlmişsiniz. Adınız nədir? Adım Kərəm. Kərəm, Kərəm, xoş gəlmişsən. Xoş gördük. Ceyhun bəy, əvvəla sizi salamlayıram. Yediniz mübarək olsun. Bilmirəm, sizə Ceyhun bəy deyim, yoxsa Cin bəy deyim. Hələ onu... Cin Ceyhun bəy. Cin Ceyhun bəy. Sualım belə olacaqdır ki, əgər sizə yüksək qonorar təşkil etsələr və siz də yox deyə bilməyib seçsəniz, bu qərarı qəbul etsəniz, belə deyək də, şov biznesdən qarqız olaraq kimi seçərdiniz özünüzə? Məni. Mənim özümü deyirsən, qarqızı çıxar. Yüksək qanalada qarqız olardınız. Yaxşı, pul vəsələ qədər olurum. Sizin də qosundur da. Həlbət çıxatda çıxar. Yoxa, yiyir bayaqdan belə eləyir. Şimiş qosundur. Ay oğlum, mən qarqızı kimi seçərdim. Qarqız başa bir səndə nədir? Şov biznesdə qarqızı seçərdim Mananı xanım. Aaa, Mananı xanım. Al, işləyəm. Niyə, niyə görə əsaslandıraq zəhmət olmasa? İncə biri xanımdır, çox. Kim deyir ki, qarqızı incə olmalı? Yox, elə obraz olaraq ona doğrudan da qarqızı yaraşardım mədir. Ha, razı var. Qardaşım, razısan? 100%. Get qosunduğu rahat edin. Təşəkkür edin. Sağ ol. Oğul, durun cibini. Daşıb adam çıxın. Məni qoy. Soxursunuz məni təkərə. Bacayın oxuduğu mahnıları tamaşaçılar ifasını bəyənir. Sənə bir sualım var. Baxım, onu eləyə bilərsən, yoxsa yox. Sən suyun altında buludlar mahnısını necə oxuyardın? Bəyəli talıq tutmağa gedin. Bütün mahnıları elə suyun altında yazmışam səsini. Burası suyun üstündə oxuyuram. Necə oxuyardın? Oxumaq lazım. Oxusun, oxusun. Alqışlayan bəyli. Oxusun. Ya suya girməliyəm mənim. Zəhmət olmasa vannamız gəlsin. Aha, görəm, görəm. Yox, yox, yox. Oxusu vannanı. Bütün xoşlar belə olar. Ağzıma su gelmez. Ya boğulda da su lazım. Tamam, soğudum. Bir tane kurban gel. Her hansı bir kartı elde etmek için önem verdiğiniz xüsusiyyətlər hansılardır? Sərfəli olsun, qazandırsın və faizsiz olsun. Biz bu təkliflərə bir sözlə cavab veririk. Okey, siz deyən olsun. Access Bankdan olan Okey kredit kartı hamıya sərfəlidir. Hər ay müxtəlif faiz hesablamasına ehtiyac qalmayacaq. Faizsiz Okey kartını elə indicə əldə edin ki, həyatınızda hər şey okey olsun. Ətraflı məlumat üçün Access Banka 151-ə zəng edə gəlmisiniz. Salam, xoş gördük. Adınız nədir? Adel. Adel? Bəli. Adel xanım, sizin Adel müğənni ilə heç bir ortaqlığınız yoxdur. Mən Azərbaycan sayaq Adeləm. Adilə. Adilə xanım. Yox, Adel. Adel. Bəli. Nə maraqlı. Ceyhun bəy, xoş gəlmisiniz. Təşəkkür. Hamının bayramını təbrik edirəm. Mənim deməli sualım budur. Uzun müddətdir ki, Röya xanımla Nataman xanımın arası pis idi biraz, küsülüydülər. Şovbiznes xəbərləri bundan yazırdı. Onlar barışandan sonra yaman sakitçilik oldu, şovbiznes yazmağa bir şey tapmadı. Sizdən istəyim budur ki, bir söz atıb onları küsürə bilərsinizmi? Biraz hərəkətlənsin buralar. Məncə eləyər. Qatda uzun bacardığın şeydir. Bir dənə söz atıb, nə demişsin? Fikir versən, cəmat bilir ki, mənə sual verdi. Tez bazar aranı qat. Nə deyə bilərsən ki, bizim aramız dəyilsin? Natəvan atsın məni bloka. Sizin aramız dəyilsin? Bloka, bloka. Vay, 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 vay. Nicat bək oxusun oynan duet.
Yok, uşaqlar musiqiye göre bunlar olmayacak. Bakmayarak ki bizim aramızda musiqiyle de bağlı söz-söhbət olmuştu. Qətiyyən bunu birbirimize hiç demedik. Çünkü bir bəstəkar ikimize de eyni mahnını sattı. Mən xəbərsiz ödəmişdim ama artık Natavan oxumuşdu onu. Bilmirəm, siz mənim yaradıcılığımdan xəbəriniz yoxdur. Mənim sözün açığı belə bir şeylerle aram yoxdur. Yani ben bacarmıram onu. Ceyhun, səni hamı yaxşı tanıyır, narahat olun. Sən o? Bu sualı dəyişə bilərikmi? İmtina edirsiniz. İmtina edirsinizsə hesabı ödəyək. Mən deyirəm, sizin əyləşdiyiniz stolun hesabı mənim. Çok sağ olun. Məndə. Sağ olun. Sağ olun. Özləri belə seçiblər. Özləri belə seçiblər. Aa dostlar, Araz FM'dən bir sual gəlir. Xahiş edirəm mikrofon. Bizim sevilən aparıcımız. Hoş gəlmisiniz. Hoş günümüzə gələk. Çok hoşdur burada olmaq. Ceyhun bilir ki onu necə sevirəm. Mahnıları Araz Radiosunda. Bilir. Araz Radiosunda xüsusilə də 100% səhər şosunda tez-tez səslənir. Qardaş biz bunu haçan çağırırıq elə bir radioda. Səhər tezən eynə ilə gəlir. Bura eynə ilə gəlib. Günorta yolda görürsən eynə ilə. Bu nə məsələdir? Bu gün atla gəlib. Gecə görməmiş yolda. Sən gözlərini görürsən. Bəli. Çünki səmimiyyət adətən gözlərdən görünür. Biz bu nəticədə bilək də gözlər. Yox, burada səbəb sadəcə olaraq işıq. Ceyhun eynəyi çıxardandan sonra mən başa düşdüm ki, düz eləyirsən, tax eynəyi. Sən bütün vidin eynəkdəymişsin. Məncə mən sualına cavab verim, çox utancaq adamdır o. Ceyhun. Bəli, adamlar onun üzünə baxanda sıxılır. Ceyhun oxuduğu mahnıları kim oxusa utanar cəmaat ona baxanda. Ha, onu da ola bilər. O da ola bilər. Aman. Sual. Bayramınız mübarək olsun. Çox sağ olun. Ceyhun, tembirimizde okşuyor değil mi birbirimizde? Doğrudan ses tembir okşuyor ha. Bir tane ne ola bulutta diyebilirsin. Bir tane anasını okuyabilirsin Ceyhun. Bulutlar. Ooo. Biraz evet. Bulutları bir balaca zahmet olmasın. Bulutlar. Pambık kimi. Kaşa. Vali. Daire. Bütün geçmiş kızlarıma deyip salamlar. Bulutlar. Pambık bütün geçmiş kızlarına değil salamlar. Bravo! Dostlar, bu günleri burada, bu güzel ziyafete göre, bu güzel mekana göre, bu güzel abu havaya göre Mantana restoranına teşekkür etmek istiyorum. Çok sağ olsunlar Mantana restoranı. Mantana restoranı Bakının en sevilen ve prestijli restoranlarından biridir. Yeni ili qeyd etmək için dostlarınızla ve ailenizle restoran seçimi arasında kalmışsınızsa, biri dadlı təam var ve zövqli atmosfer, digeri ise canlı musiqi dinlemek istəyirsə, Mantana restoranı sizin ortak seçiminiz olabilir. Siz Mantana restoranına dəvətlisiniz. Herkesin rahatlığını təmin etmək bizim işimizdir. Mantana restoranı, teşekkür ederim. Adınız nədir? Adım Murad. Murad, hoş gəlmisən. Hoş gördük. Ceyhun müəllim, mən sizi çoxdan da axtarırdım. Pulumu nə vaxt qaytarırsınız? Yeni il qabağıdır özü də. Hər adama qismət olmur, cini tapsın. Mən sizi tapmışam. Sizə sualım yox, sizdən 3 dənə istəyim. Yenə yetirə bilərsiniz. Nə? Cindən 3 arzusu. Deməli, bir dənə mahnı var. Ölürəm ay yetim mahnısı. Sözlərini də gətirmişəm sizə. Bunu oxuya bilərsiniz. Öz tərzində oxusun da. Öz tərzində olar. Bu nə mahnı? Sevdiyin mahnıdır bu sənin. Suda doyursan, boğulmursan, rahat. Hə, normal. Vannanı aparın. O qız gedəndən dərd çəkirəm mən. Dərdimi səndən bölürəm ay yetim. Bölürəm ay yetim. Bitirəm ay yetim. Dərdimi səndən mən bölürəm ay yetim. Bir dənə öz üstünə. Bravo. Bir dənə o yetimdə zilə qalxa bilərsən. Yetim! İkinci arzum. İkinci arzum sizi görmək idi. Allah sizi varır. Üçüncüsü də bir də çox gözəl bir dənə şeir var. Onu demin. Eza Seycahanın kim şeiri. Onu bizə səsləndirə bilərsiniz. Uşaqlıqdan arzum olmaq siz bunu səsləndirirsiniz. Zəhmət. Bu şeiri Ceyhun'un tembrini eşitmek istedim de. Aa, Eyzi xanımı buradan salam buyuruq. Şeir. Ava. Tikim şeiri. Tikim şeiri. Eyzi xanımı şeiri, məşhur şeiri. Bəli. Ben gəlirim yanıma. Di də sən mənim yeri xaşım. Gəldi. Mən gəlim onun yanına. Gəl. Sən bir-bir. Bəyə gəl. Tikim sizin ağzınızı. Qırx ayaq kimi. Ceyim cırım corabımı. Çatana kimi. Cırım cırım.
Siz de geyin, geyin, kaçın. Hayallara batana kim? Azik, tikim sizin ağzınızı. Batana kim? Teşekkürler. Bizim xüsusi sponsoru Bizon buradadır. Biz ona teşekkürümüzü bildiririk. Bizon güzel hanımları gelsin zahmet olmasa. Gel konak ol bu verişe, zarafat bir yana, zarafat bir yana. Faizini ölçmək istəyirik. Görə Ceyhun nə dərəcədə səmimiydi sizin fikrinizcə? Şəxsən mənim fikrimcə Ceyhun çox səmimiydi. Bu yəni... qardaş, nə oyun çıxarmaq istəyirdi? Hər şeydən narazıdır. Sən düzün nə idi? Əva, əva. Məncə faiz etibarı ilə səmimiydi. Ceyhun çox sağ ol, təşəkkür edirəm. Sağ olun, çox sağ olun, sağ olun. Cin, sənə təşəkkürümüzü bildiririk. Çox sağ ol ki, gəldin. Amma bugün çox maraqlı bir şey fikirləşmişik. Bayram verilişidir deyə. Fikirləşdik ki, bugünkü verilişin hesabını biz yox, Şaxta baba ödəsin. Şaxta baba! Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to run in my heart of a sleigh. Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to run in my heart of a sleigh. Come on! Jingle bells, jingle bells, jingle all the way. Hoş gördük, hoş gördük. Nəsə, hoş gəlmisən. Abasın sesini oxuyur da, nəsə? Yox, abas deyək. Şaxta babadan pul yağır bu günləri. Bəli, Şaxta baba parlanıb. Hamını salamlayıram, hoş gördük. Bravo. Ooo, kimi görürəm, kimi görürəm. Şaxta baba parlanmışsınız. Bəli, bəli. Çünki 2024-cü il babanın ilidir, əjdaha ilidir. Alqışlayaq. Mənim ilim, mənim ilim. Amma 2023-cü ildə bizə çox düşərli oldu, elədir mi dostlar? Bəli! Ceyhun bəy düşərli oldu mu? Bəli, çox. Röya xanım düşərli oldu mu 2023? Çox. Cəmaat burada yeyib içib. Şənlənib. Əcəb eləyib, əcəb eləyib. Hamının hesabını ödəməyə sənə çağırır. Hesab çoxdur ya. Hamının? Bəli. Duyan bir əsdəsə tər bastı məni. Yox, nə oldu? Narahat olma, narahat olma. Bir əsdəsə istilik gəldi mənə. Siz mənə bir hesabı deyin, elə bir baxın. Post terminalımız gəlsin, hesabımız gəlsin. Siz babaya bu sürprizləri həmişə sevirsiniz də babaya sürpriz. Narahat olma, baba. Bunu hər həftə biz ödəmişik, qorxuva heç bir şey yoxdur. Yaxşı. Diqqətlə bax. Siz babanı bu hesabla qorxudursunuz. Tərbəsi? Aa, yox, qurbandır bu hesablar sizə. Sağ ol, babaya. Bir babanı alqışlayaq görüldü. Var ol baba, hesabı ödə. Aha, bu mənim kartım, bütün vəsaitim buradadır. Bilirsiniz niyə? Çünki Şaxta baba illərlə qocalır. Şaxta baba, gəl ortaya. A, qar qız cavan qalır, qar qız ona uca hər şeyi öyrədir. Maşallah, siz də bugün çox gözəl görsənirsiniz. Altdan, altdan, sakit, sakit görsən qar qız nəyinə məşğuldur. Hazırsınız? Buyurunuz, buyurunuz. Əla, əla. Aha. Bəli. Ödənildi. Oyda, ödədi. Alqışlayaq Şaxta babanı. Bravo. Bax, beləliklə, daha bir verilişimizin, yeni il buraxmışımızın sonuna gəldik, çatdıq. Bütün Azərbaycanı təbrik edirəm. Azərbaycanlıları təbrik edirəm. Dünya Azərbaycanlıların hamı deyir. Mən deyəcəm ki, dünyada yaşayan əsl Azərbaycanlılar uzaqda ola bilərlər, amma fikri, ağlı, əqli, ürəyi burada olanlar. Hər birinizi təbrik edirəm. Bütün Azərbaycan olduğumuz üçün təbrik edirəm. Sizə can sağlığı arzulayıram, sevgi arzulayıram. Qalanı özümüz hər şeyi qazanan millət. Bravo! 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 Ceyhun, çox sağ olun ki, gəldiniz. Siz sağ olun. Siz sağ olun ki, dəvət elədiniz uşaqlar. Əziz dostlar, çox sağ olun ki, gəldiniz. Yediniz, içdiniz. Biz də təbrik edirik. Bu problemləriniz, nəsə xərcləriniz, istəmədiyiniz çox pis şeylər nələr varsa qoy bu ildə qalsın və yeni ilə yalnız xoş arzularla keçək. Dostlarımızın, tamaşaçıların, bizə baxan televiziya tamaşaçılarının, YouTube izləyicilərinin hamısının yeni il bayramını və dünya Azərbaycanlılarının həmrəyliyi gününü təbrik edirik. Yeni iliniz mübarək! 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 Qarın üstündə
səsi şənə hval verir hamı bir səslə oxuyub deyir yeni il yeni il yeni il gəlir öz ilə şənə hval bayram gətirir yeni il yeni il yeni il gəlir öz ilə şənə hval bayram gətirir Uşaqlıq düşür yadıma, yox olur kədər Sən də gəl qoşu, birgə eylənək Bu mahnı sözlərini bir yerdə deyək Yeni il, yeni il, yeni il gəlir Öz ilə şənəhval